İlaxı çərşənbələrdən üçüncü olan Yel Çərşənbəsi Biləsuvarda maraqlı anlarla yadda qalıb. Rayonda yenicə fəaliyyətə başlayan Şəhriyar Foleklor Ansamblının ifaları tədbirdə xüsusi rəng qatıb. Xalq arasında küləkli çərşənbə, külək oyadan çərşənbə kimi tanınan Yel Çərşənbəsi Azərbaycanın bütün bölgələrində olduğu kimi Biləsuvarda da baharın gəlişi Novruz adət-ənənələri, folklor nümunələri ilə qarşılanır. Biləsuvar Regional Mədəniyyət İdarəsinin nəzdində yenicə fəaliyyət göstərən Şəhriyar Folklor Ansamblının üzvləri Yel Çərşənbəsində qədim xalq mahnıları ifa edərək tonqal ətrafına toplaşanlara bayram əhval ruhiyyəsi yaşatdılar. Bizdə yeni Şəhriyar Folklor Ansamblı yaranıbdır. Bu da Şəhriyar düzünə, Şəhriyar elinə olan hörmətin əlamətidir. Mənə elə gəlir ki, gələcəkdə bizim uğurlarımız çox olar. Şəhriyar qalasının, Şəhriyarın tarixinin adın yaşadar Allahın köməkliyi ilə. Biləsuvar rayonunda folklorla bağlı gözəl ənənələr olub. Bugünkü möhtəşəm tədbirdə də biz görürük ki, doğrudan da həqiqətən Şəhriyar Folklor Ansamblı bu ənənələri gözəl yaşadır və bu bayram ümumxalq bayramı kimi rayon səviyyəsində qeyd olunur. Bayram tədbiri Novruzun əsas personajları olan Kösa və Keçəlin məzhəkəli oyunları folklor ansamblının ifasında rəngarəng proqramlarla davam etdirilib. Eyüb Məmmədov, Samir Qurbanov, Zahid Aydınoğlu, Biləsuvar.